sonradan öğrendim ki bu insan üzerine düşen öhdəlikləri yerine getirmeyerek ülkeni terk edip ve kanalımıza müraciət edən Mahir Ümmətov və Xalis Əmrəsalmov bildirir ki, Instagram sosial şəbəkəsində Orxan İbrahimov adlı bir nəfərlə tanış olublar. Həmin bu şəxs isə insanları xaricdə işə düzəltmək adıyla sözün əsl mənasında soyur. Orxan İbrahimov onlara Go Europe adlı şəxsi şirkətinin olduğunu və onları 100% Avropada işlə təmin edəcəyini bildirib. Bunun qarşılığında isə onlardan 400-500 manat civarında pul alıb və dərhal da xaricə qaçıb. Bildirək ki, həmin bu dələduz 30 nəfərdən çox şəxsi aldadıb. Daha ətraflı şikayətçilərin öz dilindən eşidək. Salam, mən Mahir Ümbədov. Yanvar ayının ortalarında Orxan İbrahimov adlı şəxslə Instagram sosial şəbəkəsində tanış oldum və onun xaricdə işə düzəlmə imkanları olduğunu gördüm və müraciət eləmək qərarına gəldim. Yanvar ayının 26-sında biz onunla Caspian Plaza mərkəzində görüşdük və bir neçə dəqiqə müzakirədən sonra mən dokumentlərə qol çəkərək 850 manat ödəniş etdim. Və Orxan İbrahimov mənə bildirdi ki, 2 aydan sonra sənin dəvətnamən gələcək. Lakin 2 ay keçdikdən sonra mən ona zəng etdim və o mənə yalan vədlər verərək bu gün sabah gələcəyini bildirdi. Lakin bir müddətdən sonra onun əlaqə telefonuna heç bir zəng çatmadı və sonradan öyrəndim ki, bu insan üzərinə düşən öhdəlikləri yerinə yetirməyərək ölkəni tərk edib və mənim kimi 30-35 nəfər insanı aldadaraq bir pis vəziyyətdə qoymuşdur. Mən Xalis Əmrəslanov, Qəbələ rayon Yeni Zaxlı kənd sakinim. 2020-ci ilin oktyabr ayında dostlarımla Avropa viza məsələləri ilə əlaqədar müzakirələr apardıqda dostlarımızdan biri bizə söylədi ki, Orxan İbrahimov adlı tanış bir şəxs Avropanın Polşa ölkəsinə iş vizası aça bilir və onun bir tanış adamı Orxan İbrahimovun açdığı viza ilə hal-hazırda Polşanın Varşava şəhərində yerləşir. Biz də qərara gəldik ki, Orxan İbrahimovla əlaqə quraq. Biz Orxan İbrahimovla əlaqə qurduq, telefon danışıqları apardıq və o bizə qiymətləri, uslovyaları söylədi. Biz dekabr ayın 15-i 2020-ci ilin Orxan İbrahimovla görüşdük, uslovyalar haqda maraqlandıq. O bizə müxtəlif faktlar, müxtəlif sübutlar göstərdi, proyektlərini göstərdi və biz ona hərəmiz 850 manat civarında pul verdik. O da bizə çekləri təqdim elədi və bizə söylədi ki, 2021-ci ilin mart ayın 15-i vizalarımız hazır olacaq. Sizi çağıracağım konsula. Və 2021-ci ilin mart ayı gəldi çatdı. Biz Orxan İbrahimovla əlaqə saxladıq. Bizə dedi ki, hansısa zadeşqalar var, nəsə zadeşqalara görə gecikir. Səbir elə 10 gündə gözlə. 10 gündə gözlədik. Orxan İbrahimovla yenə əlaqə saxladıq. O başqa bəhanələr verdi bizə. Beləliklə mart ayı bitdi, aprel ayı bitdi. Bir gündə Facebook səhifəsində xəbərlər izlədikdə gördüm ki, Orxan İbrahimov adı həmin bu şəxs axtarılır. Bir neçə şəxsi aldadaraq pul alıb ölkəni tərk edib.